Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə İslam Əməkdaşlığı Təşkilatına üzv dövlətlərin turizm nazirlərinin 11-ci konferansının iştirakçıları bu dəqiqələrdə Şuşaya səfərə yola düşür. Səfərlə bağlı ətraflı məlumatı əməkdaşımız Vəfa Qabalayeva çatdıracaq. Salam Vəfa, buyur, söz səndədir. Sabahınız xeyir, hazırda biz Heydər Əliyev Hava Limanındayıq və bir neçə dəqiqədən sonra İslam Əməkdaşlığı Təşkilatının turizm nazirləri ilə işğaldan azad olunan ərazilərimizə səfər edəcək və səfər çərçivəsində ilk olaraq buradan Füzuli Beynəlxalq Hava Limanına uçuş planlaşdırılır. Daha sonra isə Şuşanın Daşaltı kəndi və ondan sonra məhz Şuşa şəhərimizə, mədəniyyət paytaxtımıza səfər planlaşdırılır və səfər çərçivəsində İslam Əməkdaşlıq Təşkilatının məhz turizm nazirləri, turizm ekspertləri və turizm sektorunu əhatə edən vəzifəli şəxslərin işğaldan azad olunan ərazilərimizdə, ələxsus Şuşadakı erməni vandallığına özləri şahidlik edəcəklər. Səfər çərçivəsində təbii ki, dağıntılara məruz qalan inzibati binalar, həmvətənlərimizin yaşayış məskənləri və ekoloji terrordan da əlavə onlar dini abidələrin necə məhv edilməsi ilə tanış olacaqlar və onlara məlumat verildi ki, Qarabağ işğaldan azad olunandan sonra biz gördük ki, orada 69 məsciddən 67-si tamamilə yerlə yeksan edilib. Qalan məscidlərdən isə strateji mövqe olaraq minarələrindən istifadə olunaraq saxlanılıb. Amma məhz məscidlərin içərisində donuzlar da daxil olmaqla heyvanların saxlanmasına şahidlik etdik və bu görüntüləri də dünya ictimaiyyətinə çatdırıldı. Eyni zamanda İslam Əməkdaşlıq Təşkilatının üzvlərinə də nümayiş olunub. Onu qeyd edeyim ki, İslam Əməkdaşlıq Təşkilatı Azərbaycan üçün əhəmiyyətli tərəfdaşdır və dünən İslam Əməkdaşlıq Təşkilatının turizm nazirlərinin 11-ci konfransı baş tutdu Bakıda və konfrans çərçivəsində Cənab Prezident İlham Əliyevin nitqi səsləndi və salamlamada qeyd olunurdu ki, məhz İslam Əməkdaşlıq Təşkilatı ilk təşkilatlardandır ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra ora üzvlüklə məhz müraciət etmişdi. Eyni zamanda İslam Əməkdaşlıq Təşkilatı ölkələri Azərbaycanın pandemiyadan əvvəlki statistikasına nəzər yetirəndə görərik ki, 30% məhz Azərbaycana səyahət edən xarici qonaqların vətəndaşları elə İslam Əməkdaşlıq ölkələrinin vətəndaşlarıdır. Həmçinin qeyd olundu ki, İslam Əməkdaşlıq Təşkilatı və İslam Əməkdaşlıqla Turizm nazirləri ilə birlikdə həyata keçirilən işlər davam etdiriləcək, geniş miqyaslı işlər planlaşdırılır, turizm sektorunun inkişafı planlaşdırılır və İslam həmrəliyi ili elan olunmuşdu 2017-ci il və heç təsadüfi deyil ki, məhz 2017-ci ildə İslam həmrəliyi oyunları da məhz Bakıda keçirilmişdi. Onu qeyd edim ki, bir neçə dəqiqədən sonra biz yola düşəcəyik və informasiyamız yeniləndikcə biz məlumat verməyə çalışacaq. Buyurun, söz yenidən sizdədir. Vəfə, ətraflı məlumatlara görə təşəkkürlər. Sizə yaxşı yol. Növbəti efirlərdə ən son məlumatları sizdən gözləyirik.